Verilişin sponsoru Keskin Sandalya Mebel Fabriki. Akşamınız xeyir olsun Kanal S-in dəyərli tamaşaçıları. Eşitməyən qalmasın verilişi bu akşamda evlərinizin qonağıdır və inanıram ki, efirimizə baxanlar hər gün efirimizdən böyük bir zövq alırlar və maariflənirlər. Bugünkü efirimdə də maraqlı qonaqlarım var. Efirimin hər üç hissəsində odur ki, vaxt itirmədən ilk qonağımın yanından sizləri salamlayıram və efirimizə başlayırıq. Bərabərlik və studiyamın dəyərli bir qonağı var. Əmlak ilə ev alıqı satqısı ilə bağlı kimlərsə maraqlanırsa ekrana yaxın əyləşin. Çünki qonağım Trend House Daşınmaz Əmlak Agentliyinin rəhbəri Qaybalıyev Yasin bəy bizimlə bərabərdir. Axşamınız xeyir olsun, xoş gördük. Axşamınız xeyir olsun, xoş gördük. Təşəkkürümü bildirirəm Yasin bəy, təklifimizi qəbul etmişsiniz və bugün bizimlə bərabərsiniz. İstərdim ilk əvvəl sizdən xəbər alım, Trend House Daşınmaz Əmlak Agentliyi neçəldə fəaliyyət göstərir və filial şəbəkədir yoxsa bir filialdır? Deməli, bizi də dəvət elədiyiniz üçün çox təşəkkür edirəm sizə. Bizdə Trend House Daşınmaz Əmlak şəbəkədir. Bakı üzrə 3 filialımız var. Binəqədi ərazisində var, Xırdalan ərazisi var, Bakı ərazisinin özündə var, Yasamal filialımız var. Əsasən olaraq 2 ildir fəaliyyət göstəririk və 26 nəfər üzv ilə fəaliyyət göstəririk. Deməli, bizdə əsasən nədən ibarətdir? Məsələn, Trend House Daşınmaz Əmlakı, məsələn, biri var ofis daxili, biri var şirkət olaraq. Biz qayda qanun olaraq, şirkət olaraq fəaliyyət göstəririk. Hansı ki, məsələn, müştəri bizə zəng edir ki, deyək ki, evimizi satmaq istəyirik. Biz həmən tədqirdə qiymətləndirmə var bizdə ADN olaraq da qiymətləndirmə gedirik. Gedib baxırsınız ondan sonra. Bəli, qiymətləndiririk evi, müştəri ilə söhbətlər aparırıq. Qiyməti olaraq deyirik ki, məsələn, sizin eviniz bu qiymətədir. Mən müştəri ilə belə razılaşdıqdan sonra qiymətdə çıxardırıq evi satışa və sonra isə təqdimat başlayır. Gedirik evi çəkirik, təqdimat edirik, təqdimatla çəkiliş edirik və satışa çıxardırıq. Hal-hazırda daşınmaz əmlak bazarında vəziyyət nə yerdədir? Müştərilər tələbat varmı evlərin alıqı satqısına, yoxsa bu qiymətlər yüksəkdir biraz? Və keçən ilə nisbətən olaraq tələbat var. Keçən ilə nisbətən tələbat var və qiymətlər isə münasibdir. Yəni, məsələn, ümumi deyə olaraq deyim, indi mən Bakı Abşeron alaraq, digər ərazi fərqi olaraq, məsələn, belə deyim də, deyək, Bakı ərazisində qiymətlər qalxıbsa əgər, Xırdalan ərazisində qalxıb demək olmaz. Məsələn, ola bilər ki, Xırdalan ərazisində qiymətlər stabil qalır, Bakı ərazisində qalxmış ola bilər. Ola bilərmiş bu əraziyə görə qiymətlər dəyişir? Bəli, bəli, əraziyə görə qiymətlər dəyişir, amma bu il münasibdir qiymətlər. Yəni, fərq var, keçən ilə nisbətən fərq var və müştəri də ki, normaldır. Yəni, mən təxmin deyə bilərim, tutaq ki, Bakının filan ərazisində bir otaqlı, iki otaqlı ev bu qiymətə, tutaq ki, Xırdalanda bu qiymətə. Ərazi olaraq yenə fərq edir. Məsələn, Bakıda Yasamal ərazisi var, fərqi var. Məsələn, qiymət deyə bilərim, Yasamalda 2 otaqlı evi neçəyə ala bilərik? Məsələn, Yasamal ərazisində 2 otaqlı, məsələn, var, Leningrad var, Novastroyka var. Məsələn, Leningrad ərazisindən ala bilərsiniz, sizə köhnə, belə deyək, Xuruşovka və yaxud da belə bir şey alarsınız. 120 minə, 125 minə. 2 otaqlı evi. Bəli, 2 otaqlı evi. Məsələn, 115 minə bu ərazilərdə. Aha, bəs yeni Novastroykalarda, yeni binalarda? Novastroykalarda da qiymətlər 140-145 min. Yəni, biri var, təmiz 2 otaqdan söhbət gedir, məsələn, düzəlmədən söhbət getmir, 1-2-yə düzəlmədən söhbət getmir. Amma Xırdalan ərazisində isə 2 otaq, belə deyək də, təmiz 2 otaqların qiyməti 90-95 min, 100 min arası dəyişir. Yəni, biz deyirik qiymətlər... Keçən ilə nisbətən olaraq ucuzdur. Keçən ilə, bəli, keçən ilə biraz da qiymətlər qalxım var idi. Keçən ilə nisbətən qiymətlər biraz fərq. Mənə maraqlıdır bu ev alan şəxslər ən çox nəyə fikir verirlər? Evin otaqlarının sayına görə, ev alanda, yoxsa evin dizaynına görə? Birinci olaraq əsasən ərazi söhbəti var. Ərazi söhbəti var. İkinci də ki, mən ev alanların çoxsuna fikir vermişəm, kupçaya əsas önəm verirlər. Sənədlər əsas önəm verirlər. Müqavilə ilə əsasən ev almaq biraz MTK söhbəti var. Əslində, məsələn, belə deyək, müqavilə ilə demirəm, evlərin hamısında problemlər var. Yox, sadəcə olaraq araşdırmaq lazımdır ki, MTK hansı... Ad çəkimi, elə MTK-lar var da. Amma o demək deyil də, yəni bütün MTK-lar və yaxud da müqavilə ilə evlər problemlidir. Xeyr, problemli deyil. Məsələn, mənim özüm də müqavilə ilə yaşayıram, o problemli olan bir şey deyil. Amma kupça ilə önəmli daha çoxdur. Kupça ilə önəmli daha çoxdur. Bir də biz müqayisə etsə həyət evləri, yoxsa bina evləri, ən çox tələbat hansından var hal-hazırda? Yayda həyət evləri, qışda bina evləri. Tələbat bunlardır, bəli. İndi belə deyək, bax, son 15 gündür, 15 gün bundan qabağa qədər həyət evləri biraz daha çox yedir. İndi yavaş-yavaş başlayıb bina evlərin tələbatı daha çox artıq.
Bizə baxan dəyərli tamaşaçılar, yəni fikriniz də varsa, hər hansı bir ərazidən evlərin almağı ilə bağlı və yaxud satmağı ilə bağlı Trend House Daşınmaz Əmlak Agentliyinin əlaqə nömrələri efirimiz boyunca yayımlanır. Müraciət edə bilərsiniz, əlaqə saxlayın. Yasin bəy komandası ilə bərabər gəlsinlər, baxsınlar, bir qiymətləndirmə etsinlər və daha sonra eviniz satışa çıxsın. Bir müştəri bu sualda ünvanlayım, bir evi sizə təqdim etsə, hansı müddət o ev satılır? Yoxsa o evin qiymətində nasıldır? Yəni tez satılmağa, gec satılmağa? Biz ümumi olaraq müştəridən bir həftə 10 gün ərzində müddət alırıq. Aha. Bir həftə 10 gün ərzində. Məsələn, evi alıb bir kənara atmırıq da. Təqdimatını eləyirik, sosial şəbəkələrdə paylaşırıq. Aha. Bizdə xanım işçilərimiz var, gedir təqdimatını eləyir. Yəni bir həftə 10 gün ərzində biz ona bir cavab veririk. Yəni çalışdığımız hardasa bir 90% ərzində. Əgər satılmadığı, məsələn, mən müştəriyə deyirəm ki, sizin evinizin qiyməti, məsələn, deyirəm 90 min. Müştəri deyir ki, yox, mən 100 minə satmaq istəyirəm. Aha. Mən də dediyim kimi 100 minə çıxardıram satışa. Əgər 10 gün ərzində nəticəsini verməyəndə deyirəm ki, bax, sizin eviniz 10 gün ərzində nəticəsini vermədi. Bəlkə bunu 90 minə satır. O ərzində, məsələn, yenidən qiymət barəsində yenə müştəri ilə söhbət edirik. Amma hardasa 10 gün ərzində müsbət nəsə görürsün. Bir dönüş olur. Bəli. Bir də bu sualı ünvanlayım. İndi yəqin ki, bizi izləyən çox sayda tamaşaçıların qarşısında bu çıxa bilər. Bir evi tutaq ki, sizinlə şirkət paylaşır, digər bir əmlak şirkəti də. Tutaq ki, o ev sizdə 100 mindir, amma digərində 80 mindir. Bu niyə görə belə nizamlanır? Yoxsa o həmin maklerdir də əlavə üzərinə pul qoyur. O tutaq ki, ev yəsi deyil, mənim evimi 100 minə sat. Maklerdə üzərinə bir 120 min pul qoyur ki, mən də 20 min artıq deyim. Belə bir halların rastlaşmışsınız. Belə bir söz deyim sizə. Bəy, biz ümumi olaraq mən digər kiminsə əmlak saytlarına baxmıram və yaxud da araşdırmıram ki, kimsə hansı qiymətə paylaşıb və yaxud da nə paylaşıb. Sadəcə olaraq, məsələn, mən birinci olaraq deyək ki, gedirəm ev sahibinin özü ilə görüş aparıram. Deyirəm, bizdən başqa əmlak şirkətlərinin hər hansı və yaxud da ofislərə evinizi təqdim eləmsiniz, deyir, hə və yaxud da yox. Deyirəm, hansı qiymətə təklif eləmsiniz, deyir, bu qiymətə. Deyirəm, yaxşı. Çox hallarda mən götürmürəm evi. Başqa bir əmlak şirkətləri ilə işləyəndə və yaxud da ofislər ilə işləyəndə götürmürəm evi. Olanda ki, indi xahiş eləyəndə ki, məsələn, mən evimi satıram, təcili satıram, götürün eləyin. İndi xahişin nəzərə alıb götürür evi satışa. Əgər elə bir amma yenidən özünüz qiymətləndirmə edirsiniz. Bəli, əgər elə bir elan qarşıma çıxarsa, əgər ki, məsələn, mən deyək ki, mənə qiymətini deyib 100 min, amma başqa bir əmlak şirkəti qoyub onu 80 min. Mən onu avtomatik olaraq eviyyəsinin özəyinə, yəni şəkildən çəkirəm və yaxud da nəsə bir şey atıram ki, bax, sizin bu evin qiymətini 80 min olaraq dəyərləndiriblər, belə bir paylaşım ediblər. Ya bu evin qiyməti 80 min demi, yəni bizə 100 min demisiniz, ya biz bunu 80 minə salaq mı deyil, məsələn, ya belədir, ya elədir. Avtomatik olaraq ya elanı silirik, ya da ki, onun dediyi qiymətə, yəni başqa bir hansı qiyməti deyib ondan da paylaşırıq. Ya da deyirik ki, başqa paylaşılan 80 minə olan şirkəti, məsələn, kimsə paylaşıbsa onu 80 minə, onu sildirin oradan. Belə bir hal baş verilmiş ki, Yasin bəy, müştəri təqdimat zamanı sizin səhifədən izləyib, videoları, evi bəyənib, amma gəlib canlı baxanda bəyənməyib, deyib ki, xoşuma gəlməyib. Olub. Hansı nüanslara görə bəyənməyib, məsələn, elə bir hal veribsə, baş veribsə? Bu o demək deyil də, bəy, təqdimata baxdısa evi bəyənibdir, gəlib baxa bilər. Ola bilər ki, o evi baxsın, bəyənməsin və bizdə başqa bir, tək o ev deyil də, yəni ki, o evdən də başqa bizdə çox evlər var. Məsələn, bəyənmədiyi tədqirdə biz başqa evlər bilir. Ola bilər ki, gəlsin videoda deyək ki, təqdimatda evin birini, otağın birini böyük görsün və yaxud da ki, evi böyük görsün. İndi telefon arxasındadır da bu. Gəlir evə baxır ki, otaqları balacadır və yaxud da nə isə xoşuna gəlmir, deyir, məsələn, mən videoda başqa cür görmüşdüm, məsələn, burada realda başqa cürdür və biz ona başqa evlər təşrif edirik, başqa evlərin hər hansısa birini bəyənir. Yəni, belə deyək, əlimizdə olan variantlar çoxdur. Çoxdur. Bir də müştəriyə ev alarkən onun təmiri önəmlidir, yoxsa qiyməti, yəni elə bir müştəri varmış, deyir, qiyməti mənə münasib olsun, təmirini özüm edərəm, yoxsa... Elə də olur, ümumiyyətcə... Yoxsa müştərilər hazır təmirli ev almaq istəyirlər? Hazır təmirli almaq istəyənlər də var. Əsas son olaraq, məsələn, qiymət də çox faktor, yəni çox rol oynayır. Amma belə əsas olanda, məsələn, qiymət ucuz olanda təmirinə baxmır. Yəqin ki, günümüzün bu real mənzərələrindən biridir ki, zəncuranlardan yəqin bir harca 50-nin 50-yə bu kredit şərtlərini də soruşarlar. Olsa olur mu belə bir hal? Bəli, bəli, olur. Daxili kreditlə olur. Faizsiz kreditlə olur. Ya deyir, məsələn, mənə hipoteka ayrılıbdır, banka ayrılıbdır. Biz o hipotekaya deyəndə biz
həmişə deyirik ki, biz ipoteka işinə baxmırıq. Bizdə sırf olaraq ipotekanın banka məxsusdur. Siz hansısa bir bankdan maaş alırsınızsa, yaxınlaşırsınız ora, ipotekanı ayırır, məsələn, nə qədər ipoteka ayırıb, ondan sonra bizə yaxınlaşıb. Deyirsiniz ki, məsələn, bank mənə nə qədər pul ayırıbdır, o büdcədə mən ev axtarıram. O da daxili kreditlə bizdə ev ala bilər. O da alanla satan arasında olan razılaşma əsasında ola bilər ki, o da çox az bir hallarda olur. O, Yasin bəy, biz biraz əvvəl deməli danışdıq ki, bu şəhərdə evlərin qiyməti bu civarda dəyişilir. Tutaq ki, hansı bir müştəri həyət ev almaq istəyir. Burada hal-hazırda bir mərtəbəli ev almaq istəyənlər var, iki mərtəbəli. Yəni insanlar hansı tipdə evlərə qaçırlar, belə deyim, büdcələrinə görə hal-hazırda? Faiz etibarilə götürsə daha çox Mən bizim şirkətə müraciət eləyənlərdən danışacağım. Ümumiyyətlə olaraq belə bizə müraciət eləyənlərdən danışacağım ki, bizdə əsasən şəhərdən bina evinə çox üstünlük verirlər. Xırdalan Abşeron ərazisində isə əsasən olaraq iki mərtəbəli evlərə üstünlük verirlər. Bir də bu prosedur belədir, birinci mərtəbə olmasın, axırıncı mərtəbə olmasın. Aha, düzdür. Bir də gəlin biz danışırıq deməli ev alanlardan, ev satanları ən çox istəyirlər ki, evlər nəyə görə satılsın? Yaşadıkları ərazi xoşlarına gəlmir, evi dəyişmək istəyirlər, yoxsa başqa bir ölkəyə keçirlər. Hərdən müştərilər yazırlar ki, bax, o rəy bölümündə də, yəqin ki, ev yaxşı bir yerdə deyil ki, satıb başqa yerdə girmək istəyirlər. Çox ola bilər. Məsələn, ola bilər ki, deyək ki, evdə ailə böyük olsun, evin dəyişmək, məsələn, dəyişsin, balacadır, ailə sığışmır. Çox ola bilər. Yəni, o biz onu deyə bilmərik nəyə görə biz heç sual deyil verməmişik ki, niyə evinizi satırsınız, nəyə görə dəyişirsiniz. Ona görə biz sual vermirik. Mən deməli bir neçə əmlak şirkətlərinə baxmışam. Onlar ya sırf deməli bahalı evləri paylaşırlar və yaxud da ki, biraz belə deyim də ucuz evləri paylaşırlar. Yəni o bahalı ev paylaşanlar ucuz evləri səhifələrində paylaşmırlar. Sizdə necədir? Yəni bu qarışıqdır yoxsa sizdə fərq qoyursunuz? Bizdə bahalı evlər belə deyək də yəni şəxslər olaraq... var baxıram yarım milyon, 1 milyon evlər. Yox, biz o yarım milyon, 1 milyon evlər paylaşmırıq. Bizdə maksimum olaraq 300-350 minə qədər. Yəni qarışıq da belə deyim, həm ucuz evlər var. 350 minə qədər, hə, ucuz evlər də var, yəni ucuz evlərdəki 10 min, 15, 20 minlik, yəni bizdə elə evlər olmur. Maksimum olaraq, minimum deyək də, belə minimum, belə deyək, 50 min, maksimum 350 min. Yəni burdan yuxarı civarında baxmırıq. Əslində, əgər ki, böyük bir komanda ilə çalışırsınızsa, üstəlik 2 ildir və bir neçə filial varsa, deməli, köklü bir şirkətsiz artıq və müştərilər sizə etibar edə bilərlər, belə deyim, hər hansı bir sifariş zamanı və bir daha bizə baxanlar, sizin nəzərinizə çatdırıram ki, Trend House Daşınmaz Əmlak Agentliyinin əlaqə nömrələri ekranda yayımlanır və sosial hesablarda var ki, sosialda Yasin bəy də biraz əvvəl vurğuladı ki, gündəlik ev elanları paylaşdır və buyurub baxa bilərsiniz, hansı ərazidə sizə evlər uyğundursa əldə edə bilərsiniz. Bizə burdan deməli evini satmaq istəyənlər ola bilər, baxsınlar. Elə deməli Daşınmaz Əmlak Agentliyləri var ki, ilkin ödənişi alırlar və deyirlər ki, biz ev satılanda artıq sizdən bir ödəniş almayacağıq. Sizdə nə formadadır belə deyim? Bizdə ilkin siz yoxsa evin satışından sonra o Yox, bizdə belə bir şeydir. Bax, biz gəldik, dediyim kimi, başlıca dediyim kimi, biz gəldik, təqdimatımızı apardıq, satışa çıxartdıq, evi satdıq, alqı satqıda, natar usta, yəni ev bitəndən sonra Allah xeyrin versin. Yəni ilkin heç bir ödəniş almırıq. İlkin heç bir ödəniş almırıq. Nə gözəl, bax, buradan evini satmaq istəyənlər də, bu da bir özü bir özəlliyidir. Nə çəkilişinə, nə təqdimatına, nə qiymətləndirilməsinə heç bir ödəniş tələb olunmur. Nə gözəl, təşəkkürümü bildirirəm Yasin bəy, uğurlarınız bol olsun və bir daha bizə baxanlar Daşınmaz Əmlak Agentliyinin əlaqə nömrələri efirimiz boyunca mütəmadi yayımlanırdı. Evləriniz varsa, satmaq istəyirsinizsə münasib qiymətə buyurub Yasin bəyə müraciət edə bilərsiniz. Həmsini ev almaq istəyənlər də müraciət edə bilərlər. Şəhərin istənilən nöqtəsində, istənilən yerində, belə deyərdim də Yasin bəyin əllərində evləri var ki, sizə təqdim etməyə. Dəyərli tamaşaçılarımız, qısa bir reklam aramız var. Ayrılaq ardından qaldığımız yerdən bərabərik. Təşəkkürümü bildirirəm verilişimizin sponsoru olan Kəskin Sandalya Mebel Fabrikinə. Müxtəlif dizaynda zövqlü mebelləri ilə yüksək xidməti ilə seçilən Kəskin Sandalya Mebel Fabriki sizin xidmətinizdədir. Siz Kəskin Sandalya Mebel Fabrikinə müraciət etməklə divan, kreslo, stol və stulları topdan sifarişini verə bilərsiniz. Sifarişləriniz qısa bir zamanda peşəkar komanda tərəfindən hazırlanıb və sizə təqdim ediləcək. Bundan əlavə olaraq otel və restoranlar, həmçinin biznes mərkəzlərdə istənilən üslubda mebelləri sifariş verə bilər. Sizin də sifarişləriniz tez bir zamanda hazırlanıb sizə təqdim olunacaq. Özgür bəy başda olmaqla bütün komandaya öz salamlarımı çatdırıram. Dəyərli tamaşaçılarımız, bərabərik və studiyamın dəyərli qonağı var. Dəyərli dostum bizimlə bərabərdir. Ötən efirdə də efirimizin qonağı olmuşdu.
təqdim etmək istərdim. Həkim kosmetoloq Fəridə Babasov bizimlə bərabərdir. Fəridə xanım, axşamınız xeyir, xoş gördük. Axşamınız xeyir. Necəsiniz? Çox sağ olun, necəsiniz? Təşəkkür edirəm. Sağ olun ki, təklifimizi də qəbul etmişsiniz və bugün bizimlə bərabərsiniz. Bugün Fəridə xanımla kosmetoloji prosedurların hansı yaşda aparılmasından danışırıq. Ümumi olaraq bu sualla başlamaq istərdim ki, Fəridə xanım, bir şəxs, bir xanım və yaxud da bəylər də hal-hazırda kosmetoloq üst tuturlar. Hansı yaşda kosmetoloqa müraciət etməlidir? Yəni, hansı yaş dövründə? Hansı yaş dövründə? Deməli, nə vaxt ki, üzdə olan problemlər, belə deyək, həm dermatoloji, həm kosmetoloji, əsasən dermatoloji problemlər olanda, üzdə dermatoloji problemlər olanda yeniyetmə dövründən, yəni 13 yaşından sonra dermatologa müraciət edilməlidir. Əgər kosmetoloji prosedurlardırsa, bunlar ən çox 25 yaşından o tərəfə, kosmetoloji, üzdə olan kosmetoloji problemlərə yönəlməlidir. Belə deyək, amma məsəl üçün var ki, dermatoloji 13 yaşından sonra uşaqlarda yeniyetməlik dövründə üzdə akne xəstəliyi olur və bu akne xəstəliyi ilə əlaqədar olaraq bəzən valideynlər dermatoloqa müraciət etmirlər ev şəraitində, istəyirlər ki, bu üzü müalicə etsinlər. Özləri aptekdən dərmanlar alırlar. Bəli, bəli, bəli. Bu da çox böyük fəsadlara yol verir. Mən ona görə də kosmetoloji üzdə olan problemlərə 25 yaşından sonra, amma dermatoloji problemlərə, üzdə dermatoloji problemlərə yeniyetməlik dövründən müraciət edə bilərlər. Fərdə xanım, elə bir xanımlar olunmu ki, bilirəm ki, ən çox xanımlarla işləyirsiniz siz. Bu xanımın üzündə bu kosmetoloji prosedurları nə qədər etsək belə, orada ləkələr getmir, uzun illər alır bunu sərfiyyata. Belə deyək də, əgər daxildə, daxili problemlər, orqanizmin daxildə problemlər yoxdursa, üzdə olan bütün ləkələr gedir. Yox, əgər daxildə, məsəl üçün, ciyərdə, öddə problemlər varsa, o üzə təsir edir. Bəli, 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 təbii ki, təsir edir. Üzdə ləkələr yaranır. Ən çox qara ləkələr olur. Qara və qəhvərəngdə açıq ləkələr olur. Bu gərək daxili birinci problemi həll edilə, ondan sonra dermatoloji problemlər, üzdə olan dermatoloji problemlər. Xanımlar ən çox hal-hazırda hansı prosedurlarla bağlı müraciət edirlər? Ən çox kosmetoloji prosedurlar deyirsinizsə, ən çox kosmetoloji prosedurlar botoksla bağlı çox müraciətimiz olur. Botoksda 18 yaşından, yəni üzdə əgər qırış varsa, botoksa ehtiyacı varsa, 18 yaşından botoks etmək olar. Yəni botoks üzdə olan qırışları gec üstünə düşəndə botoks etdikdə dərin qırışlar yaranır və bu dərin qırışları da botoksla aradan qaldırmaq mümkün deyil. Fərdə xanım, biz indi 18 yaş deyirik, cavan bir xanım da belə deyir. Müraciət var mı o yaşda? Bəli, təbii ki var. Bəli, bəli, təbii ki var. Məsəl üçün, üzdə qırışları olur, mimik qırışları çox olur. Mimik qırışlarda nədən yaranır? Reaksiyalardan yaranır. Elə xanımlar var ki, üz reaksiyaları ilə danışır. Reaksiyalar yaranır və reaksiyalardan mimik qırışlar olur və mimik qırışlar dərinləşməmiş, çünki mimik qırışlar dərinləşəndə artıq botoksla götürmək mümkün deyil. Ona görə də bəli, 18 yaşından əgər xanımın üzündə ehtiyac varsa, botoksa etmək olar. Yox, əgər ehtiyac yoxdursa, mən heç məsləhət görmürüm. Müraciət zamanı siz bunu məsləhət olaraq? Təbii ki, təbii ki, müayinə olunur, konsultasiya olunur. Konsultasiyadan sonra qərar veririk ki, sizin botoksa ehtiyacınız var və yaxud da ki, gelə ehtiyacınız var və yoxdur. Elə şəxslər olurmu ki, yox cavab desəz də belə tərəddüd edir ki, yox mən bunu etməliyəm. Bəli, bəli, bəli. Sonuçta yəni müştərinin dediyi olur da yəqin. Təbii ki, təbii ki, pasientin dediyi olmalıdır da. Yəni mən fikrimi bildirirəm, bir həkim kimi fikrimi bildirirəm ki, ehtiyac yoxdur. Amma əgər pasient özü istəyirsə, artıq mən buna Fərdə xanım, bunun qalıcılıq müddəti nə qədərdir? Çünki hansısa ölkədən gətirilmiş müxtəlif maddələr var, belə deyim. Elə şəxslər var deyirlər 6 ay, elə şəxslər deyirlər 8 ay, 1 il. Yəni nə qədər olmalıdır? Yəni ən əsası belə deyək, botoksun müddəti 4 və 6 ay içində olur. Aha. Botoksun insan orqanizmi qəbul etməyindən asılıdır. Yəni, əgər bir insan reaksiyalardan çox istifadə edirsə, üz mimiklərindən çox istifadə edirsə, onun qalıcılığı təbii ki, az olur. Və yaxud da ki, bir qadın içki içirsə, sigaret çəkirsə, bunda da qalıcılıq az olur. Botoksun qalıcılığı az olur. Yox, əgər hər hansısa bir qadın nə sigaret çəkir, nə içki içir, nə mimik qırışlardan az istifadə edirsə, qalıcılıq 6 ayda ola bilir, hətta 8 aya qədər gedə bilir. Ya 1 il yox. Tutaq ki, bu 8 ay vaxt bitdi. Bəli. Bu insan təzədən neçə müddətdən sonra ikinci dəfə artıq bunu etdirə bilər? 8 aydan sonra yenidən müraciət edə bilər. Yenidən yəni, dərhal həmən o proseduru həyata keçirmək olar. Bəli, bəli. Botoksun da tutma müddəti 14 gün ərzində botoks özdə öz işini görür. 14 gün müddətində tamamilə qırışlardan azad olunur. Ən çox hansı nahiyədə, üzün nahiyəsində botokslar etdirilir? Botoks ən çox alın və göz ətrafı nahiyədə olur.
Bizə baxan dəyərli xanımlarımız, deməli Fərdə xanımın əlaqə nömrəsi sosial hesabı efirimiz boyunca ekranda yayımlanır. Müraciət etmək istəyənlər əlaqə saxlaya bilərlər. Fərdə xanım Masazır. Bəli, Masazır qəsəbəsində. Masazırda fəaliyyət göstərir, belə deyək. Fərdə babası kosmetoloji mərkəzdə. Mərkəz var. Müraciət edin və indi biz botoksdan danışdıq. Yəni tək botoks deyil də digər kosmetoloji prosedurlar da var ki, müraciət edə bilərsiniz. Hansı yaşa qədər xanımlara belə deyirəm, kosmetoloji prosedurlar etmək olar, ondan sonra artıq faydası olmur? Yoxsa bunun yaşı yoxdur? Kosmetoloji prosedurların yaşı yoxdur. Kosmetoloji prosedurlar, belə deyək, 25 yaşdan o tərəfə xanımlarda, yəni 25 yaşdan aşağı olan xanımlar da müraciət edə bilər, demirəm, yəni onları olmaz. Sadəcə olaraq ehtiyac olmadan bir izlə müdaxilə etmək, yəni həkimlər var ki, məsəl üçün, nəyəsə görə... Açıq deyək, pula görə belə deyək. Bəli, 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 xanımlar... Yaraşlı, yaraşmalı deyirlər. Bəli, bəli, amma əslində mənim düşüncəm, yəni təbii gözəllik daha... Aha. Çox təbii gözəllik daha yaxşıdır. Nəinki gellərə müraciət etmək, amma yəni bəzən də olur ki, xanımlarımız hər hansısa bir nahiyəsində problemlər yaranır. Bu problemləri kosmetoloji gellər vasitəsilə, kosmetoloji prosedurlar vasitəsilə aradan götürmək mümkündür. Olur. Və xanımda özgüvən artır. Hər bir xanımda özgüvən artır. Bəli. Fərdə xanım, bu kosmetoloqları ümumi olaraq istənilən peşə sahibləri öz əl işlərini öz sosial hesablarında nümayiş etdirirlər. Bir yəni müştəri olaraq bir xanım, bir bəy necə bilə bilər ki, bu bəli Fərdə xanımın əl işidir və mən müraciət etsəm? Çünki mən baxmışam ki, bəzən xarici səhifələrdən şəkillər götürüb paylaşırlar bəzi kosmetoloqlar. Yəni mən onu yaxından tanımasam da bilirəm ki, o adamın işi deyil də, belə deyim. Müştəri necə onu bilə bilər? Belə deyək, artıq Instagramda və yaxud da ki, başqa Facebookda, yəni, sosial şəbəkələrdə bundan son verilib. Yəni, bir həkimin əl işi olmasa, onu paylaşanda atqaz gedir. Həmin dəqiqə paylaşım atqaz gedir, bəli-bəli silinir. Artıq bu necə deyim? Yəni, belə bir problemimiz yoxdur. Və indi saxtakar kosmetoloqlar var. Bəli. Kurs bitirən kosmetoloqlar var. Artıq bununla da əlaqədar işləyirlər. Yəni, artıq buna da belə deyək, cəzalar yaranıb. Ona görə də tam şəkildə artıq dermatoloqlara müraciət edə bilərsiniz. Var ki, məsəl üçün, üzə müdaxilə olunur, saplar atılır üzə, dəri altında saplar atılır və bu dəri altı saplarda vurur, insanın kök hüceyrələrini məhv edir və dəridə irinləmə baş verir və bu bəzi fəsadlara yol verir və mən keçən dəfə başıma belə bir hadisə gəlib. Deməli, zəhv vurmuşam kosmetoloqa deyirəm ki, yəni sən nə etmisən, hansı proseduru etmisən və yaxud da hansı dərmanla... Müştəri sizə müraciət edib, siz digər həkimizə. Bəli, müştəri mənə müraciət edib. Mən də bəli, zəng vurmuşam ki, hansı dərmanlardan istifadə etmisən. Ki, yəni mən o cür müalicə eləyim də, yəni bilim ki, nə dərmanları istifadə etmisən pasientin üzünə. Müayinəni, müalicəni ona görə yönləndirib. Kosmetoloq elə yəni, belə deyək, xoşa gəlməz sözlər deyir ki, sanki bu haqlıdır, pasientdir də gedəcək üzündən. Deyirəm, axı, bəs xanım depresiya düşür, psixoloji cəhətdən problemlər yaşayır. Necə yəni gedəcək? Deyir, gedəcək də bir 6 aydan sonra üz düzələcək. Deyirəm, kök hüceyrəni tamamilə məhv etmisən. Bu xanım üzünü uzaya salıb, üzü irinləmə, üzdə dəri altında irinləmələr baş verib, dəri tamamilə, belə deyək də, sıradan çıxır. Xanım özünü elə aparır ki, sanki elə bir, yəni belə də olmalıdır da, bu gedəcək də deyir, 6 aydan sonra üzü düzələcək də. Yəni belə kosmetoloqlara, siz deyir, sizə oxumamış, amma əl qabiliyyəti yaxşı olan kosmetoloqlar, yəni bir insanın ki, təsiri yoxdur, tip təsiri yoxdur, deyir, gedəcək də. Bəli, tamamilə razıyam sizinlə. Dəyərli tamaşaçılarımız, Fərdə xanımın əlaqə nömrəsi efirimizdə mütəmadi yayımlanır. Üzünüzdə hər hansı bir problemlər varsa, həm dermatoloji, həm də kosmetoloji müraciət edə bilərsiniz. Masazır ərazisində yerləşir, amma Fərdə xanım vurğuladı ki, şəhərdən də yetərə qədər pasientlərim var, gəlirlər. Bəli, bəli, bəli. İnternet sayəsində əl işlərimi görürlər. Belə deyim, mən həmişə deyirəm ki, insanın reklamı pasientləridir. Yəni, pasient görür hər hansısa bir üzü müalicə eləyir. Mən əsasən akneli üzləri, dəridə olan dəri xəstəliklərini müalicə edirəm. Əsasən, onları müalicə edirəm. Çünki ixtisasım dermatoloq olduğuna görə bunları müalicə edirəm. Görür və gördükdən sonra o ona deyir, bu buna deyir, o qonşuya deyir, bu rəfiqiyə deyir. Elə də yəni pasientlər hər bir yerdən, nəinki şəhərdən, rayonlardan da müraciət edənlər çoxdur. Fərdə xanım, mərkəz sırf xanımlara görə fəaliyyət göstərir, yoxsa bəylərdən müraciət edir? Həm xanımlar, həm bəylər.
Bəs bəylərimiz ən çox hansı prosedurlarla bağlı müraciət edirlər? Dəri xəstəlikləri ilə bağlı müraciət edirlər. Ən çox bəylərimiz dəridə olan problemlərlə bağlı müraciət edirlər. Dəridə olan akne xəstəliyi ilə bağlı müraciət edirlər və botoksla. Botoksla bağlı. Bəli. Bu dermatoloqa nə vaxt müraciət etmək lazımdır? Biraz əvvəl dediniz 13 yaşda o hansısa bir izlər var. Elə şəxs var ki 30-35 40 yaşı var, o izlər bəzən qalır üzündə. O izlər niyə qalır üzündə? 13 yaşında, 15 yaşında valideyn məsuliyyətsizliyindən üzdə akne xəstəliyi yaranır və yaxud da ki, üzdə ən çətin gənə xəstəliyidir. Gənə xəstəliyi yaranır və bunu üzərinə düşmürlər. Gənə xəstəliyində müalicə et. Gənə xəstəliyi belə deyək, tamamilə üzdən getmir. Getmir. Yəni kim deyirsə, gənə xəstəliyini tamamilə üzdən apara bilirəm, xeyr. Akne xəstəliyi artıq üzərinə düşmədən, valideyn övladının üzərinə düşmədən müalicə etmir. Akne xəstəliyi çevrilir gənə xəstəliyinə. Yəni dəri altı qurtlar yaranır. Üzdə dəri altı qurtlar yaranır. Və bunu müalicə etmir. Valideyn övladının üzünü müalicə etmədikdə fəsadlar yaranır. Kosmetoloji çapıqlar yaranır. Bunlar da yaşada olduqca üzdə artıq. Kosmetoloji çapıqlar da yaşada olduqca üz bərbad günə salır və artıq belə deyək, insanlar depressiyaya düşür. Ən çox xanımlar depressiyaya düşür kosmetoloji prosedurlardan. Kosmetoloji prosedur yarananda akne xəstəliyindən. Mənim yanıma çox xanım gəlir ki, bu çapıqları, aknedən yaranan çapıqları aradan götürmək mümkündür. Xeyr, kosmetoloji çapıqları efir vasitəsilə də deyirəm, yəni kosmetoloqlar aldatmasınlar, kosmetoloji çapıqları tamamilə aradan götürmək mümkün deyil. Aha. Çünki 13 yaşında bu insan xəstəlik, üzündə xəstəlik yaranır və çapıqlar yaranır, çapıqlar dərin olur, dərin çapıqları da müalicə etmək tam şəkildə olmur. Təşəkkürümü bildirirəm Fərdə xanım. Sağ olun ki, vaxt ayırdınız. Bilirəm işləriniz qızğındır, gərgindir. Qaça-qaçdasınız. Fərdə xanım iki deməli ünvanda fəaliyyət göstərir deyənə Dövlət Xəstəxanasında da işlədiyimə görə ona görə vaxt ayırdınız. Gəldiyinizə görə təşəkkürümü bildirirəm. Sonda hansı bir tövsiyələr var mı? Allah həm valideynlərə, həm xanımlara, həm bəylərə və sağollaşaq. Xanımlara və bəylərə tövsiyəm budur ki, üzlərinə yaxşı qulluq eləsinlər. Üz bizim ən həssas nöqtəmizdir. Üzü hər həkimə əmanət etməsinlər. Mütləq şəkildə həkimə gedəndə, yaxınlaşanda həkim araşdırsınlar, internet vasitəsilə araşdırsınlar. Tam şəkildə əmin olsunlar ki, bu həkim bu işi bacaracaq yoxsa yox. Ondan sonra üzlərini əmanət etsinlər hər hansısa bir həkimə. Bizim bayrağımız bizim qürur mənbəyimizdir. Bizim bayrağımız bizim canımızdır, bizim ürəyimizdir. Eşq olsun Azərbaycan bayrağına.
Dəyərli tamaşaçılarımız, bərabərlik və studiyamın dəyərli qonaqları var. Biraz əvvəl gözəl bir rəqs izlədiniz və bu rəqsi ərsəyə gətirən R-Rəqs qrupunu salamlayıram və deməli, qrupun bədii rəhbəri Elsəvər Ağayev bizimlə bərabərdir, uşaqlarla bərabər. Elsəvər bəy, xoş gördük, axşamınız xeyir olsun. Tam, necəsiniz? Ayvarsınız, sağ olun, siz necəsiniz? Uşaqlar, hər biriniz möhtəşəmsiniz. İlk rəqs də çox möhtəşəm oldu. Buyur, Elsəvər, bizə baxanlar salamla. Biz R-Rəqs qrupu olaraq fəaliyyət göstəririk, yəqin neçə illərlə sizlə əməkdaşlıq edirik. Qaradağ rayonunun Sahil qəsəbəsi, Löşbatan qəsəbəsi, Ümid qəsəbəsində zallarım var və orada dərs keçirəm. Bir uşaq neçə yaşda artıq gələndə rəqsi tam qavraya bilər? Neçə yaşda isə müraciət edə bilər? Uşağın özündən asılı tapdıq. 3 yaşında da mənim tələbəm var. 3-4 yaşından uşaqlar olur ki, yəni fəal uşaqlardır və valideynlər yazdırır və bizə qoşulurlar. Burada elə bir uşaq varmı ki, ən yaşda balaca neçədir? Qızımızdır deyəsən, yoxsa? Var, oğlumuz 5 yaş, 5 yaşımız var. Və bəs bir rəqsin deməli uşaqların öyrənməsinə görə hansı müddət lazımdır? Bu neçə gün vaxt sərf olunur, yoxsa ay sərf olunur? Belə deyək, rəqsin birinci uşaqların fəal olan uşaqlar seçilir, təbii ki, rəqs qurmaq üçün. Yəni belə deyək, baxır uşaqların qabiliyyətinə. Məsələn, mənim çoxdan gələn uşaqlar var ki, neçə illərdir rəqsinə məşğuldur. Burada da var həmin uşaqlardan. Onlarla mən 3-4 dərsə demək olar ki, normal gözəl bir rəqs 3-4 dərsə ərsəyə çıxarda bilirik. Yəni uşağın özünə. Uşaq da var ki, bir ay ondan məşğul olmalı lazım. Bəli. Və mən istərdim ki, uşaqları yaxından tanıyaq. Elsəvər, mikrofonu zəhmət olmasa bir qızımız ötürərdin, elə bax, oradan bir-bir qızım özü təqdim et və neçə müddət artıq R-Rəqs qrupunda rəqs edirsən, səndən bir məlumat alaq. Mən Yusifzadə Lalə, 3-cü sinif şagirdiyəm. Mən bir ildir ki, rəqslə məşğulam. Mənim rəqsə çox həvəsim var, amma müəllimim daha da çox həvəsləndirib. Mən müəllimimə təşəkkür edirəm. Nə gözəl, mikrofonu ötürəydik, gəl qızımıza. Salam, mənim adım Fidandır. Mən 2 ildir ki, rəqslə məşğulam. Mən xarici və milli rəqsləri çox sevirəm. Amma müəllimim o qədər sevindirir ki, mən o rəqsləri etdiyində çəkilişlərə tay da çox getmək istəyirəm. Mənim adım Babazadə Leyladır. Mən rəqsə 5 aydır gəlirəm. Mən 288 nömrəli 4K sinifində oxuyuram. Bizə müəllimimiz milli rəqsləri, xarici rəqsləri öyrədir. Mən milli rəqsləri daha üstündür. Aha, digər qızımız. Mənim adım Zəhradır. Mənim 11 yaşım var. Mən 288 saylı tam orta məktəbin 6C sinif şagirdiyəm. Mən 6 aydır ki, rəqsə gəlirəm. Xarici və milli rəqsləri bacarıram. Aha. Mən Orca Vasilin 28-ci sinifin 1-ci sinifindəyəm. Bir aydır? Bir aydır rəqslə məşğulam. Sən nə gözəl qızsan, Nari Seyza. Mikrofonu ötürək digər dostumuza. Mən Bayramzadə Rəsul, 14 yaşım var, 4 ildir rəqslə məşğulam. Sağ olsun, Elsəvər müəllim bizə rəqs öyrədir. Qocaman tələbələrdən bir tələbəsən. Bəli. Buyur dostum. Mənim Əliyev Amin 2 ildir rəqslə məşğul olam. 273 sinifində, 3-cü 3C sinifində oxuyuram. Elsəvər müəllim bizə milli və xarici rəqslər öyrədir. Ötürək mikrofonu bu iki oğlumuza. Dostum, sənin adın nədir? Süleyman. Mikrofonu gəl, yaxın saxlayaq. Adın nədir? Mənim adım Süleymandır. Süleyman, neçə yaşın var? 5. Biz Süleyman ağlamaq istəyir, ona görə çox danışdırmaq. Ötürək mikrofonu digər dostumuza. Salam, mənim adım Əliyev Muraddır. 273 nömrəli orta məktəbdə 4B sinifində oxuyuram. 3 aydır rəqslə məşğulam, milli, ləzginka, gürcü və s. rəqslərlə məşğulam və tədbirlərə məşğul oluram. Mən Heydərli Uğur. Mənim 9 yaşım var. Mən 197 nömrəli orta məktəbdə oxuyuram. 4A şagirdiyəm. Mən 5 aydır rəqsə gəlirəm. Mən milli rəqsləri də, xarici rəqsləri də bilirəm. Amma milli rəqsləri lap çox üstünlük qoyuram. Mən Qurbanova Sultan, 8A sinifində oxuyuram. 3 aydır ki, rəqslə məşğulam. 3 dəfə də tədbirlərdə iştirak etmişəm. Mən adım Zəhradır. Əvvə Zəhra Sultan qızdır. 3 aydır rəqslə məşğulam. Biz əmirli həm xacir rəqslə öyrənirik. Nə gözəl. Mənim adım Şıxıcanova Nuraydır.
Mən 139 birinci sinifə oxuyuram. Elsevər müəllim bizə, mən 8 aydır rəqs edirəm. Elsevər müəllim bizə milli xarici rəqslər öyrədir. Aha, digər qızımız. Salam, mənim adım Zülfüqarı Zeynəbdir. Mənə 9 yaşım var. 4-cü sinifdə oxuyuram. Elsevər müəllim bizi ən qəşəng rəqsi öyrədir. Aha. Mənim adım Mehribandır. Şirinov Ruslan qızı. 73-cü məktəbə gedirəm, 4-cü sinifə. 5 yaşım var. Sevdiğim rəqs, milli rəqs. Thank you.
başında şehitler ölmez dedik, şiar etti ellere, dar ettiniz dünyanın şerefsiz düşmenlere. Dünya bildi bizleri, kovaladık düşmenleri. Azerbaycan zaferin dört yaşında. Azerbaycan zaferin dört yaşında, eşk olsun halkıma, Azerbaycanıma. Dan ağladı her gece, bunu dana insan nece. Her şehit bir vetendir, düşmeni mehvedendir, baş eğrem önünde. Güzel bayrak benim bayrağım, yaşıl ana yurdum, vətən torpağım. Qırmızı canınız, axan qanınız, mavi ruhunuzun yüksəkliyidir. Bu vətən şəhidlər qazilərindir. Bu vətən şəhidlər qazilərindir.